Binəqədidə bir qrup bir yaşayış massivində sakinlər narazıdır. Səsdən, küydən, tozdan, pastan. Deyirlər ki, gecəmiz gündüzümüz yoxdur. Biz Mürvətlə getdiyi olanda həmin sakinləri dinlədi və həmin sakinlərin narazılıq etdiyi obyektin sahibi kimi təqdim olunan şəxslə əlaqə saxladı. Həmin şəxs niyəsə bizimlə çox aqressiv danışdı. Deyir, biz sən kimsən ki, deyir, mən bu problemi şey araşdırırsan, jurnalistin oğru elə qışqırdı, doğrunun bağrı yarıldı. Problem, jurnalistin işi problemi araşdırmaqdır mı? Bunun polisi var, məhkəməsi var. Biz də deyirik ki, vətəndaşın səsinə səs vermişik. Niyə qışqırırsınız ki? Bütöv şəkildə sujetə baxaq, həm sakinləri dinləyək, həm də söz gedən şəxs. Gece saat 9'un yarısıdır, 9'a kalır. Bunlar tutarmak bilmirlər. Səs, gül, qiyamət, gecəsi yatmaq yox, gündüzü eləncəyi. Bura Binəqədi rayonu Məlik Aslanov küçəsidir və ərazi yaşayan sakinlər iddia edirlər ki, yaxınlıqdakı metal yığımı ilə məşğul olan müəssisə onların həyatını bu dünyada cəhənnəmə döndərib. Nə gecələri var, nə gündüzləri. Gecəmiz gündüzümüz yoxdur. Toz, pas, səs. Bir dəfə ekologiyaya şikayət eləmişdik. Ama alınmadı. Baxan olmadı. Bilmirəm nə yolla özlərinə uyğun yer yolla yola verdilər. Takka taksi gecə səhərə qədər işləyirlər. Səs şey olur da. Dəmir dümür deyir, nə bilim körpələrə ziyan da yəqin ki. Dəmir metalla mı yığırlar? Hava qaralanda da işləyirlər də. Daran burun səs şey. Bir 15 il var burada yaşayıram. Yani elə günümüz elə belə keçir. Yayda bakı tozlarından dayanmaq olmur. Pas. Yaxınlaşıb demişik də Elə bir gün sabah edirdik, qalıbda edirdik, işləyirdik. Uşaqlarımız qorxur, 80-lər, allergiya xəstəsi tutub uşaqlarımı, nəvələrimi. Deyəsən, misəridirlər, bilmirəm, qəşək tüstülər çıxır orada. Göz-gözü görmürür, anırsız, o qədər tüstü alınır ki. Çox ağır bir vəziyyətdə yaşayırıq. Yəni, bizə baxan yoxdur, şikayətimizə baxan yoxdur. Ancaq bizi yola verirlər, o belə. Eləmişik, Ekologiya Nazirliyini eləmişik. Amma deyirlər ki, güya bunlar arxalı adamdırlar, arxalarında kimsə var. Əraziyə gəlmişik, amma qarşımıza çıxan və buranın sahibi mənəm deyən bir kəs yoxdur. Kimə yaxınlaşırıqsa, burada qonağam deyir. Siz nəyə baxsınız burada? Mən burada elə bir qonağam. Nəhayət bir nömrə verdilər ki, bu şəxsdir, buranın, bu obyektin sahibi. Sizin bu obyektdə biz çəkicə gəlmişik, sakinlərin şikayəti var. Polisdəndir, ya prokuraturada? Televiziyada, ayrı bir kanalı. Sakinlərin şikayəti var, getdim prokuraturaya, məhkəməyə, polisə. Jurnalist qabaqdan şikayətə baxan olum. Məndən şikayət varsa, sən kimsən ki, qardaş? Jurnalistin ki, jurnalistin, sən kəntli ki, elə. Adamlar deyir ki, 24 saat gecəmiz, gündüzümüz yoxdur. Oturub belə ağza gələn danışmayı, mikrofonu alıb alə, mən sakinlərə, nə bilim nəyə. Sizin bu danışıq tonunuzdan sizin işinizə görünür. Qardaş, mənə narahat eləmə. Əslində bizim kimisə narahat etmək fikrimiz yoxdur. Amma bizi narahat edən sakinlərin hazırki durumudur. Biz elə onların şikayət əsasında ora getmişdik. Yəqin ki, aidiyyatı qurumlar bizim reportajdan sonra məsələyə ciddi yanaşıb nəsə tədbir görəcəklər. Yeri gəlmişkən, sözü gedən məsələ ilə bağlı Ekologiya və Təbii Sərvətlər Nazirliyindən bildirildi ki, ərazidə araşdırmalar aparılandan sonra məlumat veriləcək. Hələ bundan sonra araşdıracaqlar. Səsindən cəmaat yata bilmir evində, hələ araşdıracaqlar. Vətəndaşlar da müraciət edə bilər. Vətəndaş müraciət edəndə səsinə səs verən olmur. Jurnalist zəng eləyəndə deyirlər ki, hə, bu dəqiqə araşdırıb sizə cavab deyərik. Bu yox, vətəndaşın səsinə vaxtında səs verir. O, oranın yiyəsinin danışığı da qəribədir. Birincisi, çox belə hədiyan danışır. Əgər sən bir zəngdən narahat olursansa, gör cəmaat nə çəkir. Hayır, sağ ol. Axşama qədər sənin dığıltın, nə bilim, pasın, kirin cəmaatı bezdirib, amma burdadılar. İkincisi, sənin kimilər, sizin kimilər hansısa bir formada lazım olan qurumları susturanda jurnalist araşdırmağa məcbur olur. Bəli. Çünki ictimailəşməyəndə bəzi məsələlər onu görməzdən gəlirlər. Bu birinci deyil, sonuncu da olmayacaq. Həmin şəxs polisin qarşısında belə hədiyan danışa bilər. Bizə öz işimizi öyrətməyin. Polisin qarşısında belə danışa bilər, məni narahat eləmin deyə bilər polisə, deyə bilməz. Polis elə o olsun, danışıq jurnalist olsun. Bilinir. Jurnalist... Etik qayda var, sən necə danışsın, hələ elə sözlər deyib ki, Mürvət danışırdı, biz onu heç efirə də verə bilmirik. Ayıb deyil. Nədir, səni söyən yox, sizi söyən yox, döyən yox, sizdən gelib problemlə maraqlanır. Deyirik, qardaş, bu cəmaat səsküydən narazıdır. Çünki bugünə qədər onun gözün üstündən qaşın var deyən olmayıb. Deyəndə də özü bilib nə, hansı yolla necə həll eləmək lazımdırsa. İndi gözləyirik də biz müvafiq qurumların cavabını. İndi göstərsinlər ki, burada qanun şahdı yoxsa şahlar qanun diktə edir. At oynadır. Bəli.